Salam gözəl dostlarım. Bu vaxtımız azdır, ancaq çalışacağam ki nə baş verir hadır istiqamətində və bundan qabaq ki bizim bağlımış şərt şərtlərlə bağlımış süh müqaviləsinə sülh mərhum güvvələrin təsiri Azərbaycan dövlətinin özünün müstəqil apardığı bundan irəlgələn daha mühüm strateji məqamlar İlk öncə qarşımızdakı xəritəni göstərirəm sizə. Bax bu xəritəni. Deməli, bilirsiniz ki, e, razlaşma şərtinə əsasən, e, bax bu bölgə olaraq, bax bu bölgə olaraq burada hər bir yaşayış mantiqəsi düşmür. Müqavilənin şərtlərinə düşən yaşayış mantiqələrini sizə göstərərəm. Deməli, e, Davud, e, deməli Davud bəy, Davud bəy obasıdır. Sonra bu köhnə Zəyve yaşayış mantiqəsidir Azərbaycanın sonra eee deməli yev vart yev vart yəni Azərbaycan yaşayış məntəqəsidir. Bunlar Sünik vilayəti və bu bölgə, burada çox yaşayış məntəqələri var. Bunları e, şərti olaraq nəzərinə çatan Novruzlu, Zeyvə, Uzanis, Çakatən, bax, Çakatən, Çakatən sonra Cığanış, bax bu ıı, qafan elə bil Zəngilan istiqamətində və bu sərhəd bu ölkəsində Qubad də təsir edən, Qubadlı avtomaqistranə təsir edən bölmələrin hər biri və bu istiqamət Azərbaycana, görəs burada bir avtomaqistral da var, hansı ki, Azərbaycan gələcəkdə bu avtomaqistraldan istifadə ediləcək və bu ıı, Azərbaycana bunlar qaytarıldı. Bu bizdə oldu dekabr ayının əvvəlində və bu Sunik vilayətinin Sünik sünik də bura daxildir və burada bildiniz ki, Qafan yolunda, eee, Paşiyan bura gəlmişdi və onu ə, Sünik vilayətinin hətta qın xadimi qəbul eləmədi, ona salam vermədi və sər-əsər. Ümumi olaraq ə, 13 yaşayış məntəqələridir. Bu yaşayış məntəqələrini istəyəms görəsiz, ə, hər birinizi göstərirəm sizə. Bax bu yaşayış məntəqələridir. 1. Novruzlu, 2. Zeyvə, 3. Bucanes, 4. Yevqart 5. Çəkdiyim adlardan oxuyaq bunu, əkərək. Sonra aşağı qara çəmən, sinik, sakaten, Şixovuz, Şixovuz. Yəni şix ümumiyyətlə bilirsiz də, yəni ocaq deməkdir. Hovuz sözünün də mənasını bilirsiniz. Sonra burada hə, e, deməli Nergin Hand, sonra tsap, xıxanus göstərdim kartada. Qafan şəhəri ətraf yüksək illər. Bax bu dediyimiz bölgə çox araşdırdım. Mən təbavurları xəritəsini tapa bilmədim. Bunu yenə qaydacam mən buna. Bax bu bölgə təqribi olaraq Azərbaycana qaytarıldı. Bu nə idi? Bu Sovet dövründə e, ermənlərin bu vilayətləri həyəsizcasına e, sərhədləri uzadaraq 1923-cü 22-ci il müqaviləsinə əsasən uzadaraq aparılmasıdır. İndi e, qaydırıq biz sizlə Hadrutdan baş verir. Evet, göstərirəm sizə ərazini və bu çox strateji bir şeylər göstərəcəyəm sizə. Bu mənim öz araşdırmamdır, səhv də ola bilər. Yəni mən bu səhifəyə görə heç bir məsuliyyət daşımıram, çünki müstəqil özüm bu işləri araşdırıram. İndi sizə bunu tam izah təsminatı verəcəm. Birincisi hər birinizə salamlayıram, daim eləyik və bu ə, ə, insanlarımızın bilgisi olsun ki, Burda Azərbaycan hansı bir üstünlüyə əldə edib ki, ermənilər artıq 1 ay ərzində 2 dəfə bu bölgəyə e, hücum etmişdi. İndi araşdırırıq. Deməli, bilirsiniz ki, e, Şuşa şəhəri, Şuşa şəhəri mərkəzi olmaqla Azərbaycan ətraf rayonları işğaldan azad etdi. İşğaldan azad olunmayan, yəni ki, atəşkəs rejiminə qədər, e, atəşkəs rejimindən sonra e, boşaldılan e, qəsəbələrimizi göstəririk sizə. Ağdam şəhəri Papravəndə qədər bax bu istiqamət tam olaraq bax bu istiqamət tam olaraq böyük bir ərazidir. Tam olaraq atəşkəsin şərtlərinə görə Azərbaycan Respublikasının e, iradəsinə görə boşaldıldı. Çox böyük bölgələrdir. Bu bölgələr haqqında sizə mən deyəcəm, orada xidmət etmişəm. Gördüyünüz Bərdə-Ağdam yolu və e, Hindar-Ağdam yolu 17 arası sədlərlə müdafiə xəllonları qurulmuşdur. Bax burada, bax belə bunu gözümləm görmüşəm. Və burada insan itkiləri bax bu istiqamətdə, bax bu bölgədə insan itkiləri qaçılmaz idi. Bundan əlavə olaraq cəbhənin şimal istiqamətində, şimal istiqamətini sizə göstərmək istəyirəm. Burada Talış yaşayış məntəqəsi, Talış yaşayış məntəqəsi su qovuşan bölgəsi. Bax bu bölgədə də özüm olmuşam. Bax bu bölgədə, bax bu bölgədə düşməndən döyüşlə azad olunub. Bundan əlavə Ağdərənin Ağdərənin yaşayış məntəqələri var ki, hal-hazırda da onlar demək istəmirəm, Azərbaycan ordusunun e, nə, e, nəzarətinə keçib. İndi qayıdırıq biz e, bizim magistrallara, Kəlbəcərə gedən yolumuza. Kəlbəcər. Kəlbəcər dağlıq ərazidir. Çox e, əddindən artıq yollara bağlı bir ərazidir və bu yol birinci yol. Hansı yoldu? Ağdərə, Ağdərə Sərsəng Suövzəsi Kəlbəcər 1. 2-ci yol. Bu yolu niyə ikisiniz? Yol çoxdur. Bu yolu niyə mən sadalayıram? Onun sülh müqaviləsinə düşən hissəsi var. 2-ci, 2-ci Qubadlı istiqamətindən gələn və Laçından keçərək Kəlbəcərə gedən yol. Bu hər iki yol sülh müqaviləsinin şərtinə əsasən sülh Rusiya sülh məramlarının nəzarəti ilə qorunacaq və e, orada mən səf səhv eləməyəmsə, sərhəmə görə mənə hər kəs bağışlasın. O bizim dövlət qurumları da baxır. Ola bilər səfdirəm, o sərhədinə görə məni bağışlasınlar. E, hər ikisinə Rusiya sülh məəllumlu qüvvələri baxı nəzarət edir və həftənin günləri ilə Azərbaycan və Ermənistan tərəfi bu yollardan istifadə edə bilər. Bu ikincisi Azərbaycan qoşunları manevr edərək Daşçəsən çaykənd istiqamətindən Yanşaq bölgəsindən Kəlbəcərə sərbəst yolla hərəkət etdilər. Yol hazırda asfalt yol deyil, ə, palçıq yoldur. Ancaq yaxın mart-april aylarında bu strateji yol qorunmaqla və burada sizə demək istəyirəm ki, e, Umruvdag silsiləsindən də məsəl üçün bizim bu yuxarı istiqamətdən də burada yuxarı istiqamətlərə zidd yataqzad var. Bu istiqamətlə də qoşularımızın deməyəcəm sizə müsbət e, addımları var. Onu da gələcəkdə biləcəksiniz. İxtiyari müxtəbəzə məsələlər açmağa. Deməli, Azərbaycan Kəlbəcərə heç bir sülh məlamlı qoşunların nəzarət etmədiyi bu yoldan istifadə edəcək. Bu müvəqqəti bir xarakter daşıyır. Bunun sonrasını deyəcəm, üstün tərəflərini deyəcəm sizə. İndi gəldik biz aşağı. Harda ki bizim problemlərimiz var. Ora gəlirik. Niyə görə Ağdərə? Niyə görə məhz e, Hadrut? Bilirsiniz ki, 1-ci Qarabağ savaşında da, 1-ci Qarabağ savaşında da Xocavəndin yüksək bir e, kənd yaşayış məntəqələri artıq Ermənilərdə 91-ci ildə e, işğal olunmuşdur və orada ermənilər məşqinləşmiş. Ən uzun müddətli məşqinləşmə məntəqələrindən biridir. Bir də Hadrut Qoçu Oğlandı deyəsən səhv eləmirəm sizə bu Azərbaycan dilində. Bununla Kərləndər və Edilli, Bulatlı, Axıllı, Dərəkənd, Süleymanlı və s. və s. Azərbaycan ordusunun şimal bölgəsində sizə göstərdiyim sahədə Ağdamda müdafiə xəttinin düşmənə ə e, məcbur etdi ki düşmən bütün qüvvələrini bu müdafiə bölgəsinə yığmağa məcbur etdi. Alibaş komanda bunu Ağdam görüşündə dedi. Nə idi əsas hücum istiqaməti? E, bunlar zənn etdi ki Azərbaycan ordusu Ağdamdan geri Xocalı, Xankəndi və Şuşa istiqamətinə hücuma keçəcək. Onlar bu istiqamətdə bütün müdafiə qoşunları və xətlərini e, tənzimləmişdilər və burada yüksək istehcam qüllələri və tank arena vasitələri qurmuşdular. Laçım ona baxmayaraq Azərbaycan ordusu şimal bölgəsində apardığı ıı, uğurlu əməliyyat onları buna inandırmağa məcbur etdi. Azərbaycan dövlətinin, yəni Ali Baş Komandanın əsas strateji addımları, hansı ki Ermənin onurğə sütununu qırdı, bu əməliyyatlar baş verdi Xocalı rayonunda, Hadrutda. Onlar bizi gözləmirdi. Birinci Qarabağ müharibəsində Hadrutun Azərbaycana vurduğu zərbəni hiss edirəm. Deməli, hər kəs bilir ki, hər kəs bilir ki, Qoradiz şəhərindən biraz qabaqda Cucuq Mərcanlı, Cucuq Mərcanlı yaşayış məntəqəsi var. Və Cucuq Mərcanlı yaşayış məntəqəsinə baxın. İranla sərhəddir. Nə qədər burada çay var. Nə qədər sıx bir e, məcərə var idi burada. Bax bu Cucuq Mərcanlı. Burada Lələtəpə dediyimiz yer bu bölgədədir. Məs 93-cü ildə Azərbaycan dövlətinin Ulu Öndər hakimiyyətə gəldikdən sonracı uğurlu döyüş əməliyyatları aparıldı və burada bu hissəyə qədər bax bu Horadiz də daxil olmaqla Horadiz də daxil olmaqla Cucuq Mərcan ne qədər Lələtəpəyə qədər Azərbaycan ordusu bunu azad elədi. Nə idi bu? E, Ulu Öndərin vaxtında bütün bu döyüşlər araşdırıldı ki, Hadrutdan qısa bir döyüş edərək Lələtəpəyə çıxaraq Cucuq Mərcanının istiqamətində Azərbaycanın Cəbrayıl, Zəngilan Qubadlı bölgəsi mühazirəyə salındı. Bu mühazirə salınma nəticəsində qoşunlarımız Zəngilan'dan İran'a keçdi və İran İran'a keçəndə bütün silahlarını bax bu istiqamətdən Qubadlı, Zəngilan istiqam İran'a keçər Azərbaycan ordusu bütün silahları təhvil götürüldü və heç bir Azərbaycan əskəri öz silahı ilə ə, ə, İran ərazisinə keçə bilmədi. İndi nə baş verir burada? Bilirsiniz ki Azərbaycan ordusunun apardığı əməliyyat gələcək siyasi addımlardır. Nədir bu? Şuşaya gedən yola baxırıq. Azərbaycan dövlətinin bağladığı müqavilə əsasən heç bir sülh məamlının, heç bir sülh məamlının nəzarət edə bilməyəcəyi Şuşaya bir yol var. Yəni bu yolu Azərbaycan ordusu döyüşərək aldı. Füzuli istiqamətindən Bərim qırmı, Qırmızı Bazar, Daşaltı məsəl gəldi, çıxdıq bax bax bu Şuşa bölgəsinə. Bu yol Azərbaycan ordusunun və Azərbaycan e, siyasi iradəsinin sülh məramullarından kənar saxladığı bir yoldur. Bu da niyə belə olub? Bunu da sizə bir az-dənən açıqlayacam. Nə üçün bu yol Kəlbəcər istiqamətindən, Kəlbəcər istiqamətindən, e, Daşkəsən, Kəlbəcər istiqamətindən və e, Hadrud, Qırmızı Bazar, Tuğ və sayrı bu istiqamətdə olan bölgələr daha əhəmilidir. Bunlar artıq aydındır ki, Azərbaycanın Qarabağın mərkəzi olan Şuşa artıq E, nəzarətsiz bir yolu var. Bu yolun da gələcək prinsiplərini siz açıqlayacaq. İndi baxırıq Hadrutda nə baş verir. Azərbaycan ordusu şimaldan Laçın dəhlizi ilə, bilirsiniz ki, Laçın dəhlizi hələ Rusiya nəzarətindədir və Kəlbəcəriyə oradan artıq yol yoxdur. Və burada Qubadlı, Zəngilan, Cəbrayıl bölgəsində olan bizim bütün qoşun bölmələrimiz düşmənin əks zərbəsi ilə əks zərbəsi ilə Hadrutda çıxaraq 93-cü ildəki mövqeyinə hərəkət edərək Azərbaycan qoşunlarının təminatını tamamilə iflic eləmək və qoşunları və ölkəni yenidən süvb müqaviləsinə gətirmək məqsədi daşıyır. Bax bu da əsas məqsəd. Və bu mənə sual ola bilər. İndi siz qulaq asırsınız, çoxsu ürəyə partdı ki, mən də deyim, mən də deyim, necə deyim. Və necə gəlirlər bu Lahadruta? Və Rusiya sükməranlarının yalanlı və məkrli ə e, apardığı işin nəticəsidir bu. Bu da da mən özüm məsuliyyət daşıyıram. Yəni bilirsiniz ki, hal-hazırkı dövrdə Azərbaycan ordusu strateji bir mövqe olan Qırmızı Bazar şladdan azad etdi və Şuşa-ya ən qısa yoldan çatdı. Artıq Xankəndə yerləşən e, qondarma rejimin qalıqları Ermənistandan Ermənistan dövlətindən güc alaraq bunu başqa cür biz e, adlandırmırıq. 91-ci ildə də məs Khan kəndində tək yaşayan ermənilər bu əməliyyatları burdan başladı. Və burda silahlı birləşmələrlə sızaraq meşələrdən, dərələrdən, dağlardan istifadə edərək Hadrut bölgəsində dekabrın əvvəlində və indi təxribat törətməyə nail oldular. Hadrut rayonu olaraq, rayon olaraq üstünlüyümüzü deyirəm sizə. Atəşkəs seçimin in şərtlərinə görə Azərbaycan ordusu daxili yoxdur. Qarabağ dalı Qarabağın E, sərhədləri daxilində olan bölgələri harana azad edibsə, o Azərbaycan e, silahlı qüvvələrinin nəzarətinə qalmaqla olur. Baxın, Hadrut rayonu, Hadrut rayonu soldan Qubadlı, aşağıdan Cəbrayl. Biz bu bölgə Qubadlı da bizdədir. Siz bunu çox gözlə bilirsiz. Şuşada bizdədir. Şuşa bizdədirsə, Hadrut deməli tam olaraq bizdədir. Ağdam bizdədirsə, yuxarı Xocavənd rayonu. rayonuna. Xocavənd rayonunun böyük bir hissəsi, yəni bizdədir. Perçədə səhv eləmirəm tam şəkildə. Biz çünki niyə görə artıq bizim qoşunlarımız e, Xocalının, baxın, Xocalıdır. Xocalının e, sərhəd e, bizim o bölgədə duran əsgərlərimiz, zabitlərimiz artıq Xocalı şəhərini görəcək bir şəkildə öz nəzarətini qurmuşdur. Demək ki, belə çıxır ki, Xocəvənd rayonu Hadrutla birbaşa olaraq Azərbaycan ordusunun nəzarəti altındadır. Və biz Madrid e, Madrid sövdələşməsinə qayıdacağıq. Bundan sonra onu da mən araşdırdım və bu gələcəkdə də mən 1 ay bundan qabaq, 20 gün bundan qabaq qeyd edirdim. Gələcəkdə də hadrut əməliyyatları ola bilər. Bu əməliyyatlar yaz aylarında, may aylarında təşkil olunacaq. Xan kəndində yerləşən erməni birləşmələri, o birləşmələrə dəstək verən Gorus qafan Laçın dəhlizi ilə gətirilən silahlanma ilə və digər vasitələrlə, vasitə yollarla onlar yenidən Hadruta və Xocavəndə hücum edərək Qondarma Dağlıq Qarabağın sərhədlərini özləri belə düşünür ki, bərpə etməkdir. Bu belə. İndi biz Madrid e, sövdələşməsinə gəlirik. Nədir Madrid sövdələşməsi? E, sülh müqaviləsinin ən əsas şərtlərindən e, biri də, yəni ən yaxın bə sül problemləri həll etmək üçün ən yaxşı yaxın şərtlər madri, Madrid Madrid idi. Lakin Ermənistan bu Madrid sövdələşməsinə də Madrid prinsiplərinə də əməl etməli. Bu nədir? Bunu sizə təqdim eləmək istəyirəm. Deməli, gördüyünüz bu xəritədə gördüyünüz bu xəritədə Madrid prinsiplərinin əsasən qırmızı hissə Ağdam, aşağı hissə Cəbrayıl, Zəngilan Qubadlı bax, bu istiqamət buray onlar. Laçından söhbət gedə bilməz. Baxırsınız, Kəlbəcər başqa bir rəy ilə bu soraya saxlanılan bir problem olurdu. Yəni 30 ildə bunlar bu qızıllarını burada çıxardırdılar. Hansı bizim e, bu hadırət əməliyyatlarının da əsas şərtlərindən biri də bax bu qızıl yataqlarıdır. Orda olan e, infrastrukturlar, meşə, təbii sərvətlər bura saxlanılırdı soruya və bu 5 rayon qaytarıldıqdan sonra Qundarma özlərindən çıxartdıqları Qarabağ bölgəsi status əldədirdi. Onurjanov cənab prezident qeyd etdi ki, uçsuz status yoxdur. Bu təsdiq olunurdu müstəqil bir dövlət kimi, özlərinə ikinci bir Ermənistan dövləti kimi. Sonrası Kəlbəcər məsələsinə baxılacaqdı. Və işğaldan azad olan rayonlara baxsaq Və onun fiziki olaraq siz gözünüzlə görümüsüz, yox bir vəziyyətdədir bu rayonlar. Bu rayonları bərpə etmək üçün Azərbaycanə uzun bir zaman lazımdır. Bu müddət ərzində Ermənistanə investisiya qoyulur. Bütün xarici ölkələr tərəfindən və Ermənistanın şey Dağlı Qarabağ öz üstün Dağlı Qarabağa investisiya qoyulur, Kəlbəcər ilə daxil və bu məsələni, bu məsələni onlar bütün ölkələrin e, qondarma ölkə respublikanın tanınmasına sövq edəcəydilər. Məsələ bu. Azərbaycan dövlətinin indiki müharibəsi bu qırmızı bölgələri döyüşlə əldə etmək. Bundan əlavə gördüyünüz bax bu sarı hissə var, hə, bax bu. Bax bu hissə də artıq barmağımı qoyuram üstünə. Bax bu hissə də artıq Azərbaycan ordusunun tərkibində qaldı. Gör gördüyümüz Kəlbəcər, Kəlbəcər rayonu, bax bu Kəlbəcər rayonu və Laçının bir hissəsi Azərbaycan ordusunun nəzarətinə qaytarıldı. Burada sadəcə bir dənə Xankəndi var və biraz yuxarıda Ağdərə var. Nədir bu? Bunu da sizə qeyd edəcəm mən. Ki siz bunu da biləsiz. Bu da e, deməli bizi atəşkəsə e, çağıran, bizi atəşkəsə e, dəvət edən ölkələrimizə bildirmək idi ki, bəli, biz atəşkəsə də gələ bilərik, biz döyüşə də bilərik. E, mən sizə əminliklə deyirəm ki, biz atəşkəsi gözləyəcək. Amma necə gözləyəcək? Onların bu təxribatı onların başında çatlayacaq və Azərbaycan dövləti bir daha dünya sübut edəcək ki, mən atəşkəsi də qoruya bilirəm. Lazım gələrsə atəşkəsi pozan e, qoşunları da cəzalandıra bilərəm. Hadrut məsələsi bu qədərdir. Bəs nə üçün Ermənilər tələsir? Bilirsiniz ki, muharibə hava iqlim şəraiti mütləqsi gözlənilməlidir. Ancaq bunlar şaxtalı, qarlı havadan çəkinməyərək Və bilirsiniz ki, yaz fəsillərində ə, ərazi meşe vasibi yaşıllaşır və onları ə, ə, pilotsuz su aparatları ilə, hava ə, vasitələrlə müşahidə etmək mümkün olmur. Bu mümkünsüz bir şeydir. Ancaq bunlar yenə də bunu etməyə çalışır. Dədiyim Azərbaycanın, Türkiyənin və Azərbaycan-Türkiyə yaxın olan dövlətlərin ə, işğaldan azad olunmuş bölgələrdə iqtisadi baxımdan sülhün bərpa edilməsi iqtisadi baxımdan və orada olan qızıl və digər minerallar və digər e, faydalı ehtiyatların e, xarici ölkələrlə müqavilə bağlanması və bu bölgələrin tamamilə iqtisadi və sosial baxımdan Azərbaycanın e, bir daha olması təsdiqinə çün maneə törədirlər və əsas da gəldiyi biz rus sülm məramlarının missiyasına. Mən əvvəl gündən demişəm, bu mənim öz fikrimdir. Yəni bunu mənə Heç kim demir biz ki, mən əvvəl gün atəşkəs günü döyüş bölgəsində bir yüksək rütbəli insan mənə sual verdi ki, Elmar, nə düşünürsən atəşkəs qorunacaq mı? Didim atəşkəs qorunmayacaq. Rus qoşunları da heç zaman Azərbaycan ərazisində sülh məramlı missiyasını layiqincə yerinə yetirməyəcək. Bunu isbat etmək üçün 1922-23-cü, 39-cu illərdə Bolşevik e, Sovetlər birlə, Birliyi-nin Mirasçısı olan indiki Rusiya dövləti Ermənistan-Azərbaycan bölgəsində sərhədlərin geri götürülməsi ilə e, xalqların qardaşlaşmasını ortaya qoyaraq Zəngəzuru bizdən tamamilə aldılar. Budur. Və burada üçüncü bir tərəf də var. Bilirsiniz ki, dünya ölkələri artıq Rusiya, artıq Rusiya e, məhv etməyə çalışırlar və isbat etmək istəyirlər ki, qo Rusiya da məna qulaq asın. Ə əziz hörmətli Putinə bu məsələni çatdırırsınızlar. Artıq burada bir məsələ çıxır ki, Ermənistan dövləti Rusiya onu, Rusiya Ermənistan dövləti və ordusunu tamamilə məhv olmaqdan xilas etdi. Bax bu atəşkəs rejimi ilə və öz sülh məramlı missiyası ilə Qarabağda ermənilərin yaşamasına, orada hansı bir bölgədə qalmasını təmin etdi. Lakin buna baxmayaraq Rusiyanın dünyada buna görə nüfuzu arta bilərdi ki, Rusiya bəli sülh məramlıdır və isbat edə bilər ki, mən sülh məramlı dövlətəm. Nəzər ki, Türkiyə özünü oxşatmağa çalışır. Ermənilər ikili, ikili mövqe tutaraq Avropa və Amerika və digər Avropa ölkələrinin dəstəyi ilə bu təxribatları etməklə elə rusların Qarabağdakı sülh məramlı missiyasına xələl gətirdi və Rusiya dövləti bilsin ki, hər zaman Ermənistan ona görə Elmanistana görə bağladığı saysa görə Rusiyanı tamamilə hörmətdən salacaq addımlar atacaq. Bu bəli, Hadrut hadisələrinin səbəbi bu idi. Demək ki, Ermənistanın müxalifəti də, iqtidarı da üçlü sifət oynayır. İstər Rusiyaya qardaş deyir, istər e, digər ölkələrdən adlarını demək istəmirəm, çünki mən hərbi cəhətdən məhəyyətli olan. Bu ölkələrlə ittifaqə girir və bu ölkələrin qarşısında götürdüyü öhdəliklər Cəlbəcər, Laçın və Qarabağ bölgəsində olan resursların, yanacaqların, ehtiyatların, hər bir vasitələrin, onlara bağladığı müqavilələrin qarşısında bu təhrik olaraq məcbur oluq buraxılacaq və bu səbəbləri sizə açıqladım. Nəticəyə gəldik hissə olaraq. Qısa olaraq nəticə oydu ki, Ermənistan bu fəaliyyəti ilə tamamilə ordusundan çıxardılacaq və Azərbaycan e, silahlı qüvvələrinin bilirik orda siz bilirsən mən Əvvəlcə çıxışdanmada baxmız, amma buna baxmayaraq bizim raket qoşunları, hüsü təyinatlarımız, sələd qoşunlarımız və digər qoşunlarımızın, quru qoşunlarımızın vasitəsilə bu yaraqlılar tamamilə sərdən çıxarılacaq. Məqsəd budur hər birimiz ayıq olaq. Hadrut Xocavənd istiqaməti çox mühüm bir istiqamətdir. Burdan üzümü tutub öz dövlətimə də demək istəyirəm. Hal-hazırda şəraitdə ermənilər bütün cəbhə boyu bizim məvqelərin tərtiblənməsini araşdırır, qoşunları araşdırır və onlar hər an hücum eləməyə hazır olmağa çalışırlar. Lakin ermənilər də mənə qulaq asın ki, Azərbaycan ordusunun və Azərbaycan xalqının əzminə onlar məğlub olacaqlar və heç bir dövlətin, heç bir dövlətin təkidinə inanmayaraq bu bölgədə iqtisadi layihələrə qoşulsunlar. Bu yollardan, strateji yollardan istifadə eləsinlər. Mən bəzi burada sirləri açmadım. O gələcəkdə ona deyəcəm, ixtiyarım yoxdur. Bu layihələrdən Ermənlilər yararlansa, onların dövlət büdcəsi artıq kimlərdən isə kredit almaqla yox, Gürcüstandakı kimi, transfer bir ölkə kimi, yəni bəlkə də sərt deyim o sözü, yəni şey istifadə edə bilərlər öz e, iqtisadi baxımdan bunları gözləyə bilərlər. Paşanyan bunları bilir. Və ona görə çalışır ki, müəyyən bir dövrdə bu hakimiyyətdə qalsın. Vermənlər sübut etsin ki, sizin uzun illər qırdığınız, apardığınız, itki verdiyiniz məsələlər yanlış bir addım idi. 30 dəqiqə danışıram, sözlərim çoxdur. Qalanlarını gələn vaxtda hazırlayarıq. E, Fikirlərimlə razısız, rəy qoyun, paylaşın. Əsas, rəyi siz mənə yazırsınız, onu mən oxuyuram. Rəyi qoyun. Üçüncü oxu basın ki, müsbət rəyləri, onları sındıracaq rəyləri, ordumuzun gücünü, dövlətimizin qüdrətini və milli birliyimizi qoruyacaq şəkildə bu işə davamlı olaraq dövlət və xalq birliyi ordu intizamının gücünün artırılması yönündə rəylərinizi qoyun və yenidən döyüşlər olarsa, yenidən biz bu yola hazır olmağımızı e, bəyan edin. Mənə bu lazımdır çünki mənim səhifəmi izləyirlər. Onlar da görsün ki, mənim xalqım hansı qaydada bu döyüşlərə hazırlaşır. Çox sağ olun. Harda yanlışlıq elədimsə, bu mənim ola bilər canlı yayımla bağlıdır. Ola bilər nəsə düzgün araşdırmıram, çünki mən heç bir dövlət qurumunda işləmirəm. Sadəcə özüm evdə otururam, araşdırıram, hazırlıram siyahiyyətlərdən. Düşüncədir, insan düşüncəsidir, hər söz onlar hər səhv ola bilər. Sağ olun.